Bir ay qabaqdan dedim ki, briqadanın çəkin geri, briqadanın çəkin geri Kəlbəcərin müdafiəsini təşkil edir. Bir halda ki, halda Kəlbəcər yola bağlıdır. Onu heç kim eləmədi. Ermənilərin hücumundan 4 gün qabaq əmr verilir ki, briqada 4 günə də briqada oradan vaxtından Kəlbəcərə gəlir. Heç vaxt müdafiə təşkil edə bilməz. Bunun hamısı qurma işləridir. Gəldilər məni burada mühasirəyə aldılar ki, mənim əlim Kəlbəcərə çatmasın. Ondan sonra Dadaş Rızayev bana belə gəldi ki, o əməliyyatı özünüzdə şəxsən video, yenə deyirəm, bu telefon danışıqlarını yazın ki, tecrübədə də var, onu götürüb qulaq asa bilərsiniz. Zəng eləmişəm Dadaş Rızayevə ki, kaynaqları deyil, mən samolyotları qaldırım, haranı bulum. Özdə Ağdərədə inandırım sizi demək, Ağdəriyə ayın deməkdir. Ağdəriyə üzüm başlamışdı. Saat 10-da başlamışdı, gecə saat demək, 10-da nəzvatı maziyyən gelir deyib. Demişəm, ermənilər basıb, istiqamətdə üzümə keçib. Deyir, bilmirəm, deyirəm, əfər bilirsən. Bilmirsən, onda hara qalqsınız sizə? Bunun hamısı qurma işi idi ki, 3-4 dənə kəndi versinə məni qaynatlandırsınlar. Yenə deyirəm, lazımlı faqlar var, 3 dənə general şahit var ki, gəlib nəfərə orada qoşunu geri çəkdiriblər məcburi. Bunlar hamısı mənə belə gəlir ki, Ağdərədə, Afrikalında sindat gedir, o sindatda hər şey açılacaq. Qaldı yenə deyirəm, Kəlbəcər məsələsində mənə burada haqqı yenə aldılar. Nə qədər, ay yarım burada mən mühasirədə oldum, elə deyir. Mühasirədə oldum, mən o halda, həmən o saxda. Qaldım orada demək, nə deyir, ne istəyir? Mən bir ay ondan da qabaq demişdim ki, Kəlbəcər verəcək. Mən bütün bu hadisələri görürüm. Çünki Əbülfəz, yenə deyirəm, bax burada. Bu müharibəyə, o hansı köməkliyi eləyibsə də mən ona sualı verdim, dedim, bəy. Özləyirsən, de görürüm sən bu müharibə hansı köməkliyi eləyibsən. Abay deyir, bir belə deyirəm, hansını eləyibsən, de görürüm mənə. 4 aylı sizdən məsamını istəyirdim. Əməliyyat hazırlanmışdım. Fikrim də var idi ki, Tikon kəndini yerlə yeysən eləyəm. Məndə lazım şeylər var idi, onu eləməkdən ötəri. Ondan sonra da yenə deyirəm, o canlı qullar hücumə gedəcəyir. Bildirək ki, Qarabağ məsələsi qutaracaq, mənim başıma oyun çıxartdılar, məni qaynaqlandırdılar. Özü də hansı vaxtda Ermənistan dağılan bir vaxtda? Bu bizim qələbəmiz idi, 20 dəqiqə kefdəydi yalnız. Mən heç bir partiyadan deyirəm, heç kimin ağlarla oturub duran adam deyirəm. Bu millətin namus qeyrəti yersiz qalan, mən ona yiyəli eləmişəm. İndi bir dəqiqə bizim bir-birimizdə, bir-birimizdə tutma gözünlə baxmağımız böyük sərdir. Çünki burada millət müharibə edir. Öz qardaş-qardaşdan sabahlarmağı mənə verəcək ki, böyük günahdır. Qardaşlar, yenə deyirəm, indi siz özünüz bunların mövqeyini bilin, görün bu nə mövqeyidir. Onlar gəlir, maaq, yenə deyirəm, gecə gündüz minnətdarlıqlarını bildirəcək. Çünki onların müharibədə xəbəri yox idi. Bakının müharibədə xəbəri yox idi. Müharibəni eləyən mən idim, müharibə də mənim səviyyəmdə gedir. Başqa adamın səviyyəsində getmə, ancaq mənim səviyyəm. Qaldı ki, o nazirlikdə olan o generalların hamı sərbiçiləri, yenə deyilir, hamısı gəlib, onları mən Vahiri Sovetində doğmuşam. Hərbidən də tüm məsələlərin hamısında da gəlsinlər, otursunlar, görək, onlar yaxşı bir müharibəni yoxdur, mən mənə praktiki təcrübə mi? Özür müharibənin əvvəldən axırında, axırına kimi, mən qoruşacaq. Burada nizamlı ordu yox idi ki, hazırda bir hərbi soxsun, ona əmr eləsin. Burada hamısı kim gənə deyirəm, o qabiliyyətlərə görə bir batalyon düzəltmişdi, silah almışdı. Millətinə canı yanırdı, torbağına canı yanırdı, bu işləri təşkil edəmişdi. Mənim bu millətimə etdiyim yaxşılığın 10%-ını onların hamısı bir yerdə eləyiblərsə də, mən onlara icazə verərəm ki, məni güllələsinlər. Onların bu müharibədə xəbəri olmayıb. Mən həmək onlara demişəm ki, müharibəni mən eləyirəm. Ya da milləti dolandırım, o millətin yaxşı dolandırır. Mən gənə deyirəm, mən heç vaxt yenə deyirəm, birinci növbədə o bəyərət mənə xain adlandırdı zərfən, birinci növbədə demək, əgər Əbülfəzin səlahiyyəti nümayəndəsi xainsə də, Əbülfəzin özü dünəndən xaindir. Əbülfəz ona qiymət verir. Mən nə işlər görmüşdüm, nə yaxşılıqlar eləmişdim, yenə deyirəm, bu millətimin adını idi, bir də hökumətin adını idi. Öz adıma, mən əgər özümü haradasa da bir aksinovat eləmişəmsə də, bütün əsgərlərə də deyirdim, komandirlərə də deyirdim ki, mənim adımı sənmiyim. Gəlirlər məndən intervi götürmək ki, televizorcu deyirəm, xeyr, mənə lazım deyil. Mənə ad lazım deyil, mənə millətim lazımdır. Neydən mən adım? Mən vəzifə də görmüşəm, pul da görmüşəm, yenə deyirəm, hörmət də görmüşəm, hər şeyi görən adım. Mən heç vaxt vəzifəyə görəm, hər hansı bir adımı sıra atmış. Neydən? Bir dəqiqə bizim qaldığımız müharibəyini qaldı. Bizim də hamımız, borcumuz olur ki, müharibə gedən bir dəvirdə, ələlə verək, öz içində bir düşman axtarmayaq. Belə dostlar,
Bu xronikanı da yəqin ki diqqətlə izlədiniz və bir çoxunuza tövsiyə edirəm ki, geriyə yığıb bir də orada həmin o komissiya üzvləri ilə Mətləb Mütəllibov, rəhmətli Mürşid Məmmədov, hansı ki Gəncənin icra başçısı olmuşdu, fevral ayında həmin bu ferma müdiri Haziyev Arif və İsa Qəmbərin təkidi ilə o tutduğu vəzifədən kənarlaşdırılıb yerinə Kəbabçı İlxanı başçı təyin eləmişdilər. Və eyni zamanda bugün Şirə Pələngə dönən Mir Mahmud Mirəli oğlu görürsünüz ki, necə orada sakitsə susub Surət Hüseynovu dinləyir. Ona görə sakitsə susur ki, bəli, günahkardırlar. Ona görə ki, qardaş qanı axıdıblar və Gəncədə terror hadisəsi törədiblər. Bu videonu yenidən izləyib həmin o məqamları bir də diqqətlə yəni, baxa bilərsiniz. Və Kəlbəcərin getməsi haqqında deyir, mən ay yarım qabaqcadan, bir ay qabaqdan dedim ki, Kəlbəcər gedəcək. Amma bunlar nə edilər? Bunlar bir oyun qurdular, bunlar qış hücumunu pozdular, yəni bir neçə kəndi verdilər, provokasiyanı yaratdılar ki, 8 fevralda Fərəc Quliyevi AXC İcraiyyə Komitəsinə təyin edilib Səməd Seyidovla, Tofiq Seyidovla əvəz eləsinlər və 9 fevral günü həmin bəyanatı versinlər. Həmin o bəyanatdan sonra da demək, Milli Təhlükəsizlik Nazirliyinin xüsusi təyinatlıları Surət Hüseynovu mühasirədə saxladı və ona imkan vermədilər ki, o köməyə getsin. Və bundan əlavə, gördüyünüz kimi qeyd edir ki, mən Nəcməddin Sadıqovdan dəfələrlə zəng elədim ki, koordinat verim, haranı istəyirsinizsə mən bombalayım oranı, koordinatları verim, mən oranı bombalayım və bunlar onu istəmədilər, çünki istəyə də bilməzdilər, çünki Kəlbəcər düşünülmüş şəkildə ermənilərə təhvil verilməli idi. YouTube saytında, yəni siz Monte Melkanyan başda olmaqla o ermənilərin Kəlbəcərə hansı formada girməsini, yəni sakitsə necə girməsinin şahidi ola bilərsiniz. Yəni, bütün bunlar ona xidmət edirdi ki, dostlar, bu Yaqub Məmmədovun qeyd elədiyi kimi böyük oyunun kiçik peşqaları onların üzərinə öz xəzinələri qoyduğu missiyanı yerinə yetirməli idilər.